Biz Qarabağın bərpası məsələsində Avropa Yenidən Qurma və İnkişaf Bankı ilə əməkdaşlığa güvənirik. Bunu Prezident İlham Əliyev bankın yeni prezidenti xanım Odil Reno Bassonu və qurum rəhbərliyinin digər nümayəndələrini video formatda qəbul edərkən bildirib. Dövlət başçısı qeyd edib ki, söhbət dağıdılmış 10.000 kvadrat kilometrdən böyük bir ərazidən gedir və burada müasir infrastruktur, o cümlədən şəhər salma layihələrinin icrası üçün tərəfdaş ölkələrlə əməkdaşlıqda maraqlı. Şəhərlər dağıdılıb, kəndlər dağıdılıb. Odur ki, biz öz doğma torpaqlarına qayıtmağı gözləyən insanlar, 1 milyondan çox keçmiş məcburi köçkün üçün layiqli həyat şəraiti təmin etmək məqsədi ilə 10.000 kvadrat kilometrdən böyük bir ərazini yenidən qurmalı olacaq. Beləliklə, bu bizim əsas vəzifəmizdir və biz artıq buna başlamışıq. Münaqişənin və müharibənin faktiki sonu olan bəyanatın imzalanmasından yalnız 4 ay keçməsinə baxmayaraq, biz artıq işlərə başlamışıq. Biz indi beynəlxalq havalimanı tikirik, avtomagistrallar tikirik, dəmir yolu xətlərini inşa edirik. Artıq başlamışıq. Bu ilin sonuna kimi bütün Qarabağ ərazisi üçün demək olar ki, 100% enerji təchizatını tamamlamağı planlaşdırırıq və bizim bir çox başqa planlarımız var. Əlbəttə ki, bu məsələlərdə biz Avropa Yenidən Qurma və İnkişaf Bankı ilə əməkdaşlığa güvənirik. Mən artıq işğaldan azad edilmiş torpaqları yaşıl enerji zonası kimi elan etmişəm. Biz əsasən bərpa olunan enerji mənbələrindən, su, günəş və külək mənbələrindən istifadə etməyi planlaşdırırıq. Bizim böyük beynəlxalq enerji şirkətləri ilə yaxşı iş təcrübəmiz var. Yeri gəlmişkən, Avropa Yenidən Qurma və İnkişaf Bankı bu investisiya layihələrinin maliyyələşdirilməsində iştirak edir. Ümid edirik ki, eyni təcrübə azad edilmiş ərazilərdə də tətbiq olunacaq, çünki orada bərpa olunan enerji mənbələri baxımından böyük potensial var. Millət vəkili iqtisadçı Vüqar Bayramov deyir ki, Azərbaycanla Avropa Yenidən Qurma və İnkişaf Bankı arasında uzunmüddətli, səmərəli əməkdaşlıq mövcuddur. Qurum Cənub Qaz Dəhlizinin sonuncu hissəsi olan TAP-ın reallaşması üçün 1 milyard avro vəsait ayırıb. Eyni zamanda kiçik və orta sahibkarlığın, eləcə də biznesin inkişafına dəstək verib. Bütün bu sadalanan faktlar Avropa Yenidən Qurma və İnkişaf Bankının Qarabağın bərpasında da yaxından iştirak edəcəyini deməyə əsas verir. Avropa Yenidən Qurma İnkişaf Bankı işğaldan azad olunmuş ərazilərimizin yaşıl enerjinin təmin edilməsində, eləcə də infrastruktur və bərpa proqramlarının maliyyələşdirilməsində iştirak edə bilər. Nəzərə alsaq ki, bankın aktivləri kifayət qədər böyükdür və bank xüsusən də infrastruktur və bərpa layihələrini, o cümlədən fərqli infrastruktur proqramları maliyyələşdirmə imkanlara malikdir. Və eləcə də bərpa və yenidən qurum prosesindən sonra Avropa və İnkişaf Bankı tərəfindən həmin ərazilərimizdə yaradılacaq və fəaliyyət göstərəcək kiçik orta biznesin yaxından dəstəklənməsi, onlara kreditlərin verilməsi və bəs bir sıra hallarda qrant formasının dəstək nümayiş etdirilməsi də mümkündür. Qeyd edək ki, Prezident İlham Əliyev bu həftə ərzində Avropa Yenidən Qurma və İnkişaf Bankının nümayəndə heyəti ilə yanaşı, Avropa İttifaqının Cənubi Qafqaz üzrə xüsusi nümayəndəsini və Macaristanın Xarici İşlər və Ticarət Nazirini də qəbul edib. Dövlət başçısı bütün görüşlərdə Avropanın diqqətini Qarabağın iqtisadi bərpası məsələsinə cəlb edib. Artıq Avropa Birliyinin aparıcı ölkələrindən biri olan İtaliya, işğaldan azad olunmuş ərazilərimizdə enerji təminatın formalaşması prosesində fəal iştirak edir. Macaristan bu prosesdə iştirakə dəvət olundu. Nəzərə alsaq ki, Azərbaycanla Avropa Birliyi arasında strateji tərəfdaşlıqla bağlı saziş layihəsi praktik olaraq hazırlaşdırılır. Bu isə o anlama gəlir ki, yaxın zamanlarda tərəflər strateji olaraq tərəfdaşlıq sazişini imzalamaq imkanlara malik olacaqlar və praktik olaraq bu da məsələn iki tərəflər arasında müstəqil şəkildə əməkdaşlığın güclənməsinə xidmət edəcək və bu təbii ki, növbəti mərhələdə həm işğaldan azad olunmuş ərazilərimizin, həm də təbii ki, Azərbaycanın inkişafına
Avropa dövlətlərinin, eləcə də Avropanı təmsil edən beynəlxalq qurumların tövbəsinin artmasına gətirib çıxara bilər. Prezident Macaristan'ın Xarici İşlər və Ticaret Nazirini video formatta qəbul edərkən, Avropa İttifaqı ilə imzalanacaq strateji tərəfdaşlıq sazişinə də toxunub. O, müzakirələrin yekun mərhələdə olduğunu, pandemiya və müharibə səbəbindən bu müzakirələrin müvəqqəti dayandırıldığını bildirib. Dövlət başçısı sazişin müddəalarının mütləq əksəriyyətinin artıq razılaşdırıldığını və qarşıdan gələn aylar ərzində daha böyük irəliləyiş olacağına əminliyini də ifadə edib. Right direction.